Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə Safxoz Ülvi Bağça yolunda Samsungun düz yanında, hardasa yola olan məsafə bir 100 metrə məsafədə belə bir 3 otaqlı, gözəl belə bir evimiz çıxıb satışa. Gördüyünüz kimi dəyərli dostlar, 8 daş kürsüdədir, qoşadaşla inşa olunub, paket damdır. Keçə bir dənə evimizin həyəti ilə tanış olaq. Baxın belə bir səliqəli, geniş belə bir həyəti var. Çiçək kimi bir evdir dəyərli dostlar. Baxın padvalı da hündür. Bu evimizin çöl görünüşüdür, gözəl insanlar. Yola yaxındır. Həqiqətən gözəl şəraitli bir məhəllədədir. Gördüyünüz kimi bir dənə padval hissəsindən də sizləri tanış edeyim. Hündür belə bir padvalı var gözəl insanlar. Baxın, indi içində biraz əşyalar zadlar var, amma hündür belə bir padvalı var. Gördüyünüz bu vəziyyətdədir. Bu vəziyyətdə deyəndə tam hazır vəziyyətdədir. Kombi xəttlərinə kimi çəkilib hazırdır. 1, 2, 3, 4, 5, 6, 7, 8 pillə. Baxın, 8 daş kürsüdə. 8 daş kürsüdə keçək. Vaxt itirmədən evimizin içərisi ilə tanış olaq gözəl insanlar. Girən kimi bizi belə bir gözəl səliqəli koridor qarşılayır. İlk öncə belə bir koridor bizi qarşılayır. Başlayaq qonaq otağından. Burası evimizin səliqəli belə bir qonaq otağıdır, dəyərli dostlar. Gözəl belə bir qonaq otağıdır, yeri laminatdır. Yuxarı da məlum məsələdir ki, alçıpanla. Pəncərəsi isə birbaşa öz həyətinə baxır. Birbaşa öz həyətinə baxır. Geniş belə bir qonaq otağıdır. Burada isə evimizin bir yataq otağıdır. Evimiz həqiqətən çox səliqəlidir. Çox səliqəlidir. 3 otaq, bir mətbəxdən ibarətdir. 8 daş kürsüdədir, paket damdır, qoşadaşla tikilib. İkinci belə bir yataq otağı, sadə bir ev axtaranların nəzərinə. Evimizdə bəzək düzək yoxdur, sadə bir evdir. Bu da evimizin gözəl səliqəli belə bir mətbəx hissəsi. Gördüyünüz kimi bunun pəncərəsi də birbaşa öz həyətinə baxır. Baxın tam səliqəli bir formada bir evdir. Sanitar sanuzel qovşağı ilə sizləri tanış eləyək. Evimizin sanitar sanuzel qovşağı aksesuarlar biz tərəfdən qoyulub veriləcək təhvil. Evimizin kommunalları da qaydasındadır. Evimizin real satışa çıxan qiyməti gözəl insanlar. Gözəl bir necə deyim, sərf elədiyi bir gözəl bir qiymətə çıxıb satışa cəmi 55 min manat. 55 min manat inşallah reallıqda endirimimiz də olunacaq. Allah alana da satana da xeyir versin inşallah. Reallıqda yenə danışmaq olar gözəl insanlar. Gəlin səhifədə nömrəni qeyd eləmişik. Səhifədəki nömrə ilə əlaqə saxlayın. Bu gözəl evə